بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين اللهم صل على محمد وآل محمد yine de özümü ve sizleri imanlı ve takvalı olmağa davet edirəm. Allah sizden razı olsun inşallah. Bir məsələyə toxunacağım. Belki de bu məsələ bugünkü günümüzə aid, yani bugünkü günümüzdə yani bu müsəlman dünyasında yaşanan faziələrə görə münasibdir. Ancaq mən bir dindar kimi, yani bir tələbə kimi bu işi özümə borc bildim. Bu yaxınlarda Azərbaycanda bu vəhabilər, bilmirəm kimlər, əhl-i sünnə kimdir bilmirəm, telefonlarda, yani Azərselin köməkliyi ilə telefonlarda bir dənə Quran ayəsini yayıblar. Tövbə surəsinin 40-cı ayəsini. Peyğəmbər ki Sur mağarasına getdi. Orada gecə çıxanda yolda Əbu Bəkir də görür. Peyğəmbər Əbu Bəkir özünlə aparır. Oradakı o ayədə Allah buyurur ki: "Saniyə isnin, ikincinin ikisi, izhuma fil ghar, onlar ikisi mağaradadılar. İz yaqulu li sahibihi. Peyğəmbər yoldaşına deyir ki: "La təhsən, qəmlənmə, inna Allahu ma'ana, Allah bizimlədir. Fənzəlallahu səkinətəhu əleyh. Allah öz səkinəsin, yəni ki, rahatçılığın ona nazillədi." Həmin bu telefonlarda belə bir yayıblar ki, bu ayə Əbu Bəkirin Peyğəmbərdən sonra xilafət məqamına layiq olmasını bildirir. Çünki Allah dedi, ikincinin ikisi. Yəni ikincinin ikisi, yəni Peyğəmbərdən sonra Əbu Bəkir. İzhuma fil, onlar ikisi mağaradadır. Peyğəmbər də sahibinə deyir ki, sahib, yəni bunlar bunu dost kimi tərcümə edirlər. Sahibinə deyir ki, qəmlənmə, Allah bizləndir. Hətta bu azmiş kimi ayənin davamında buyurur ki, burada Allah ki deyir, Allah öz rahatsızlığın ona nazillədi. Deyirlər ki, Allah orada Əbu Bəkirin qəlbini aramlıq nazillədi. Bu qutardı, yəni Peyğəmbər Əbu Bəkir aram bir insandır. Bu insan, yəni ki, Peyğəmbərdən sonra yəni xilafət məqamının ən layiq insanı idi. Birincisi, bu deyən insanlar, yəni ki, düşüncə baxımından çox, yəni ki, geridə qalmış insanlardırlar. Əgər doğrudan da Əbu Bəkiri Peyğəmbər xəlifə seçmişdirsə, səqifəyə getməyə nə ehtiyacı var idi ki? Bu söz yerində yanlışdır. Hətta orada Ömər deyir ki, mən istəyirəm Əbu Bəkir bizdən yaşda böyüdü, Əbu Bəkir xəlifə olsun. İşim yoxdur. Sən ki deyirsən bu ayə Əbu Bəkir nazil olub. Amma mən də sənə deyirəm ki, qardaş, əslində mən sənə məsləhət edirəm ki, ay sünni, əhli sünnə qardaşım, ay vəhabi, ay filan kəs. Bu ayəni dilinizə gətirməyin. Çünki bu ayə Əbu Bəkiri biabır eləyir. Oxuduğum ayə. Necə? Oxuyub bizə izah edəmsə sizə bilim. Yəni, yenə deyirəm, bugünkü bu mövzumuz üçün, günümüz üçün bu məsələ lazım deyil. Çünki bugün dünyada xristiyan-müsəlman müharibəsi gedir, yahudi-müsəlman müharibəsi. Yəni, bu vəhdətə görə, amma qarşı tərəf vəhdət eləmir, axı qarşı tərəf, yəni, yadınıza gəlir, bir müddətdə o bir fətva var idi, onun mesajlarla telefonu, mən də telefonuma gəlmişdi həmin o mesaj. Yəni, nəyi demək istəyirəm? Yəni, bugün artıq onlar dayanmırlarsa, yəni, sən də öz məktəbi müdafiə eləmək üçün dayanmalısın, yəni ki, sözü deməlisin. Birincisi deyirsən ki, saniyə isə, ikincinin ikisi. Allah burada rəqəm göstərir. Deyir ki, orada iki nəfər adam var idi. Minmisən liftə. Şəhərdə yerin, minmisən liftə. Sən namaz qılınca bir piyanistkanın biri gəldi, mindi liftə. Siz görə nə deyəcəklər? Deyir ki, liftdən iki nəfər düşdü. Deyəcək ya deməyəcək. Hə? Elə deyəcək, deyəcək, liftdən iki nəfər düşdü. Burada o piyanistkanın, o alkoqolist ki, içib qəbul edib, orada sənin yanında dayanan adamın, sənin yanında dayanmaqlığın o adamın fərzə sahibi oldu ya, olmadı. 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 Qəti olmadı, hələ müqəddəmədə, indi axırın görəcək sözündə. Yolda geçsən, iş yerə geçsən, bir nəfər kafir qonşun, sonra ki, qonşu, hara geçsən? Deyirsən, mən gedirəm, misalda, bazara. Deyir, hələ mənim yolumda oradır. Bu, sənə yoldaş olur. Yolda sənə yoldaşlıq eləyir.
Onun kafirin sənin yanında olmalı, ona nəsə bir dəyər verir. Qəti vermir. Qəti, heç vaxt. İz huma fil qar. Onlar ikisi mağaradadırlar. Minmisən maşına. Gedirsən İmişirdən şəhərə. Bir sənsən, bir də üzr istəyirəm də, ən tanıdığın alçaq bir insan da maşına minib. O da şəhərə gedir, sən də şəhərə gedirsən. Onun sənin onunla eyni maşında olmaqlığın ona bir stimul verir ya vermir? Qəti vermir. Demək sənə düş aşağı. O da pulun verib gedir, sən də pulu verib gedirsən. Allah demir ki, nəsə demir, Allah deyir ki, onlar ikisi də mağaradadır. Aydın da bura qədər, üçüncüsü. Deyir, la təhzən. İz yəqulu li sahibihi. Öz yolda sahibinə dedi. Bunlar deyirlər ki, sahib nədir? Sahib yəni ki, mənası dost deməkdir. Mən də deyirəm, qardaş, demirsən dost deməkdir. Sən yalan deyirsən. Asıram Yusuf surəsinin 41-ci ayəsi. Ev üzə baxarız. O da bir hadisə olur, iki nəfər salla zindana. Nə deyir Yusuf əleyhissalam? Deyir, ya sahib-i sicini, ey mənim zindan yoldaşlarım, sahib. Burada Allah deyir, İz yəqulu li sahibi. Bu biraz elmi araşdırmadı, ha, yəni onu biraz qəliz ola bilər. İz yəqulu li sahibi. Peyğəmbər sahibinə dedi. Sahib sözü gəldi, gəlmədi. Yusuf surəsinin 41-ci ayəsi. Allah deyir ki, ya sahib-i sicini, ey mənim zindan yoldaşlarım. Demirsən, burada sahib sözü Əbu Bəkirə aiddi dostu, hə? Onda mən də deyirəm ki, o Yusufun da dediyi dostlar var, ha? O yoldaşlar, onlar da dostu. Belə çıxır ki, onda Yusuf əleyhissalam bir təhər adamdır, niyə? Çünki o iki nəfərdən biri nə oldu? Başın kəsi, astar ağacını asılar, bir də şahın xidmətçisi getdi. Düzdür ya yox? Elə oldu da, yəni iki nəfərdən birini öldürürlər, asırlar. Birində yeri şahın yanında xidmət eləyir. Onda belə çıxır ki, Yusuf əleyhissalamın dost dediyi adam kafir idi. Yusuf əleyhissalam kafirə dost deyər. Peyğəmbər kafirə dost deyər. Təbii ki, deməz. Allah ki, burada Peyğəmbər dinləndik, İz yəqulu sahibihi öz yoldaşına deyir. Sən niyə bu sahib sözün yolda sözün dost kimi tərcüm edirsən? Ha? Sonra burada dəliz arxasından gəlir, la təhzən. Bu Əbu Bəkir vurur yerə. La təhzən, qəmlənmə, qorxma. O adamı izləyən ki var, ha, tapmışlar müşriklər ki, Peyğəmbər izinə düşmüşdü. Gələ durur Sur mağarasının qapısının ağzında, baxır ki, hörümçəkdir orada yuva qurub, tor qurub, bir quş gəldi, Allahın əmrini yuva qurdu orada filan. Deyir, ya burada, bu adamlar göyə çıxıb yerə yerin altına gəlir, burada onun ayaq izi yoxdur. Əbu Bəkir ki, onların gəlməyini görür ki, ayaq izlərini görür də. Görür, qorxusundan əsir. Allah Peyğəmbər deyir ki, la təhzən, qorxma. İnna Allah mə'nə, Allah bizimlədir, Allah haqlandır. Bir cür faziyə burada nədir? Bunlar bu ayədə Əbu Bəkir Peyğəmbəri üstün bilirlər. Necə? Allah ki, deyir ayənin axırında, fəənzəlallahu əleyhi səkinətəhu. Fəənzəlallahu səkinətəhu əli. Allah rahatsızlığın ona nazirlədi, ona. Bunlar deyir ki, bu ondan, odan məqsəd Əbu Bəkirdir. Allah Əbu Bəkirə nə göndərdi? Rahatsızlık göndərdi. Fə əyyədəhu bi cunudihi ləm tərəvha. İnsanların görmədiyi ordu ilə Allah Əbu Bəkir nə edir? Dəstəklədi, yəni mələklər ordusu ilə. Deməli, belə çıxır ki, Allah-Təala Əbu Bəkiri Sur dağında öz ordusu ilə dəstəklədi. Əbu Bəkirin qəlbinə rahatsızlıq aram elədi, amma Peyğəmbəri yox. Belə çıxır ki, Əbu Bəkir Peyğəmbərdən üstündür. Amma bu daha. Bunlar özləri küfrə gedirlər. Bu ayəni, bu sözü, bu zəmiri, hunu Əbu Bəkirə aid eləməkliyinə, bunu aid edənlər, aid edənlər, bir sürü nəyə gedirlər? Küfrə gedirlər. Belə çıxır ki, yəni, bunların deməyinə Əbu Bəkir Peyğəmbərdən üstündür. Amma əslində elədir. Allah Peyğəmbərin qəlbini aramlıq nazil edir və Allah Peyğəmbəri
gözə görünməyən ordu ilə dəstəkləyir. Çünki əgər Allah Taala Əbu Bekri o qəlbinə rahatlığı nazirləsəydi və Əbu Bekri Allah gözə görünməyən ordu ilə dəstəkləsəydi, gəl onun Əbu Bekir qorxmamalı idi, qəmlənməməli idi. Aydındır məsələ? Aydındır məsələ, orada Peyğəmbərin onu aparmaq odur ki, gedib onlara çatdırar. Mən də onu oxumuşam, bəzi tarixçilər deyirlər ki, ümumiyyət ordunun Əbu Bekirdir, o Əbu Bekirdir. Başqa Əbu Bekir, mən bunu oxumuşam. Yəni, fərz edir ki, bu Əbu Bekirdir. Birinci xərf olunan Əbu Bekir, bizim bu fərziyyəmizdir bu. Mən bunu çoxdan demişəm mərkəzi məsələ onunda ki, yəni bu Əbu Bekirin kimliyində şək var. Yaxşı demirsən, bu Əbu Bekirdir, hə? Sən ki, deyirsən, bu ayə Əbu Bekirin fərziyyəti lazım, mən göstərəm, axı burada Əbu Bekirin fərziyyəti bir şey yoxdur axı. Göstər də, yəni bu ayədirsə, bu ayədə Allah demir axı, Əbu Bekir fəzilətdir. Yoxdur axı belə bir şey. Qəti yoxdur burada, bunu hara çevirirsən, bir şey çıxmır ortaya. Əslində, bilirsin burada nə var? Əgər Allah Taala Əbu Bekirə dəyər versəydi, deyərdi ki Allah, bax, ərəb dilində asun Quranı, Allah deyərdi ki, فَاَنْزَلَ اللّٰهُ عَلَيْهِمَا وَاَيَّدَهُمَا بِجُنُودٍ لَمْ تَرَوْهَا Allah deyirdi ki, Allah onların ikisinə, huma deyirdi, ikisinin qəlbinə rahatsızlıq nazirlədi və ikisini də gözə görünməz ordu ilə dəstəklədi. Amma əslində, Əbu Bekirin ordu olmağının bir dəyəri olmadığını Allah bir dənə Peyğəmbərə işarə edir, Əbu Bekirə işarə eləmir. Elə bir ki, yolda gedirsən, iki nəfər gedirsiniz, iki nəfər gedir. Durub sənə bir dost, yolda bir nəfər gəlir. Sənə salam verir, amma böyründəkinə salam vermir. O böyründəkini sındırır, ya sındırmır. Alçaldır da. Deyir ki, məsələn, Kərbəlayı falan gez, nətərsən? Nə var, nə yox? Dədən onun nətərdir, uşaqlar nətərdir? Abi böyründəki var, heç o baxmır. Heç o əlindən salam da vermir. O yanında olan insan narahat olar, ya olmaz. Onlar da, Allah da burada bilsin, neyiniz? Peyğəmbərə dəstəyin bildirir. Amma Əbu Bekirin qapısına, üzünə baxmır. Allah Əbu Bekirin üzünə necə baxsın ki, Əbu Bekir Peyğəmbərin vəfatından çox keçmədi ki, Peyğəmbərin qızının evinə adam göndərdi, qapısını yandırdırdı, onun qabırğalarını sındırdırdı, onu bətində olan övladını öldürdürdü, Həzrət Əlini insanların gözünün qabağında əli qolu bağlı məsələ gətirdirdi. Bugün başımıza gələn nə qədər müsibətlər var, hamısının başında səqifə dayanır. Əgər onlar Peyğəmbəri dəfnində iştirak eləsəydilər, haqqı öz sahibinə versəydilər, bugün müsəlman dünyasında belə vətəndaşı müharibəsi olmazdı. Mən bunu sizə demişəm. İmam Cəfər Sadıq əleyhissalam deyir ki, həmişə mən bunu fikirləşirdim. Biz hovuzada oxuyanda məntiq oxumuşuq, məntiq. O məntiq insanın düşüncəsini asır. Həmişə fikirləşirdim ki, axı, hədislərdə var ki, bir məsumun yanında bir günahkar insan dəfn olunanda, axı, məsum adama görə, Allah o günahkara cəza verməz. Bu hədislər var da. Soruşurdum ki, onda bu neçə ildir ki, Əbu Bekir Ömər Peyğəmbər yanındadır, onda bu da kef edirlər Peyğəmbəri görə. İmam Cəfər Sadıq əleyhissalam hədisini demişəm sizə, yadıza gəlir. İmam Cəfər Sadıq əleyhissalam deyir ki, yox, düşündüyünüz kimi dör məsələ. Əbu Bekirdən Ömərin yerində birində Əbu Zər Qıfaridir, birində də Salman Məhəmmədidir. Onlar oradan gecə ilə götürülüb. Onların Peyğəmbərin evində dəfn olunmaq səlahiyyətləri yox idi. Çünki ev Peyğəmbərin şəxsidir. Mənim icazəm olmadan o evdə kiminsə gəlib dəfn olunmağı qanunsuzdur. Onların o yerdə dəfn olunmaqlıqları uğurluqdur. Desin ki, həyat yoldaşları eləyib onu, Peyğəmbərin evin görə belə qarışa. Peyğəmbərin öləndə, Peyğəmbərin nesində həyat yoldaşı var idi.
12 həcc yolaşı vardı Peyğəmbərin mötəbər tarixlərinə görə. Onun biri Peyğəmbərin vaxtında dünyasını dəyişmişdi. Qalan 11-i qalmışdı. Əgər Peyğəmbərin qızı ona həyat yoldaşı, ona icazı verirsə, o biri o 10 dənə həyat yoldaşı var, onların da razılığı olmalıdır. Çünki bu Peyğəmbərin mülküdür, Peyğəmbərin də mülkü onun həyat yoldaşlarının arasında bərabər şəkildə paylanmalıdır. Bərabər şəkildə bölünsə, hərəsi iki qarış atmır. Orada gəlib oğurluq dolan dəfinə. Qəsbdir bu. Yəni, mən sizə bunu nəyə görə deyirəm? Yəni, mən bu şeylərə toxunmuram. Sadəcə olaraq buna məcburam. Telefonunuza mesaj gələndə, o mesaj göndərənə mən bu dediklərimi deyirsiniz ki, siz olmasa biraz vicdanınız olsun da. Bir dənə vicdanınız olsun. Allah qəbul etsin. Allah hamımızdan razı olsun inşallah. Salamu aleykum və rəhmətullah və bərəkatuhu. Bismillahirrahmanirrahim. İnna atayınakəl kəvsar fəsallil rabbi kəvənhar. İnna şaniyəkə hulabdar sədəqəllahul əliyyul azim.